xeyir olsun, Arenda Az kanalının izleyicileri. İki otaqlı həyət evidir, karşınızda gördüğünüz evdir. Çox əla bir təklifdir, həqiqətən gözəl bir təklifdir. 30 min manata satışa çıxarılıbdır. Yeni tikilidir, evdə yaşayış olmayıbdır. Evin çöldən ümumi görünüşüdür. Baxın görürsünüz, paket krişası var. Asfalt bir küçədə yerləşir. Lazımı qədər iri ölçüdə işıqlı otaqları var. Çox gözəl təmir edilibdir. Kürsülüdür. Girişdə belə bir mətbəx sahəsi yaradıblar. Geniş bir mətbəxi var. Zövqə uyğun aboylar vurulub. Zirzəmisini göstərəcəm sizə. Zirzəmisinə buradan belə bir xod qoyulubdur. Görürsünüz. Hündür bir zirzəmisi var. Sağda yerləşir yataq otağı. 30 min manata satışa çıxarılıbdır. Səliqəli təmir eləyiblər. Baxın görürsünüz. 30 min manat. Qazı, suyu, işığı, kanalizasiya xətti. Kommunallarının hər biri qaydasındadır. Mətbəxində də pəncərə buradan yerləşdiriblər. Hamam tualetə baxağın. Aksesuarları bağlayıbdır. Cüzi endirim də olar. Mənə əlaqə saxlayın. 402-69-89-077 ilə. 402-69-89 nömrəyə mən cavab verirəm. Keçən qonaq otağıyla da tanış edeyim sizi. İri həcmli qonaq otağı var. Cüzi endirim ediləcək. Qiymətində geniş bir pəncərə qoyulub. 30 min manat. Bugünə bu qədər. Sağ olun, salamat qalın.